Azərbaycan ordusunun təlim və tədris mərkəzində Həzzə Aslanov adına Ordu Dialoji və Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə Vətən Müharibəsi şəhidləri Fərrux Hüseynov, Rəvan Məlikov, Elnur Abuşov, Fərid Məmmədov və Murad Yunusovun xatirəsinə həsr olunan anım mərasimində Müdafiə Nazirliyinin və ictimaiyyətin nümayəndələri, şəhidlərin ailə üzvləri, yaxınları və döyüş yoldaşları iştirak ediblər. Mərasimdə çıxış edənlər şəhidlərimizin şərəfli ömür və döyüş yolundan, ərazi bütövlüyümüz uğrunda gedən döyüşlərdə göstərdikləri şücaətdən eləcə də Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan ordusunun qazandığı qələbədən, bu zəfərin tarixi əhəmiyyətindən danışıblar. Sonda şəhidlərimizə həsr olunan şeirlər Həzzə Aslanov adına Ordu İdeoloji və Mədəniyyət Mərkəzinin salistləri tərəfindən vətənpərvərliyi tərənnüm edən musiqilər səsləndirilib.